Salam balaca dostlarım. Bugün sizinlə F hərfini öyrənəcəyik. F hərfi samitdir. Böyük F, kiçik F. F hərfi sözün əvvəlində, ortasında və sonunda işlənir. İndi isə gəlin F hərfi ilə başlayan sözləri birlikdə öyrənək. Fil, fındık, fincan, fənər, fırça. Hələlik dostlar, izlədiyiniz üçün təşəkkür edirəm. Əgər videomuzu bəyəndinizsə, abunə olmağı unutmayın.